Salam, hər vaxtınız xeyir olsun. Bugün ən asan hazırlanan un halvasının hazırlanmasını bölüşürəm. Öncə şirə hazırlayıram. Qazana 1 stəkan şəkər tozu, 2 stəkan su əlavə edib qoyuram şirə qaynara düşsün. Şirə qaynara düşdükdən sonra ocağın altını söndürüb bir kənara qoyuram. Digər tərəfdə tavaya 150 qram kərə yağı, 150 ml duru yağ əlavə edirəm. Yağ əridikdən sonra 2 stəkan un əlavə edib onun rəngi dəyişənə qədər qovururam. Unun rəngi dəyişdi, hazırdır. Üzərinə şirəni əlavə edib qarışdırıram. Ocağın altını söndürüb unun topları açılana qədər qarışdırıram. Halva artıq hazırdır. Hazır olduqdan sonra qaşıqla şəkil verirəm. Hər kəsin asan hazırlaya biləcəyi halvadır. Yeni videolarda görüşənədək sağ olun.